Ağıllı telefon bazarı hər keçən gün genişlənir. İstifadəçiləri artıq yüksək performans və münasib qiyməti bir arada axtarırlar. Biz də bu ehtiyaca uyğun olaraq ən yaxşı orta seqment telefonlar siyahısını hazırladıq. Bu siyahıda fərqli büdcələrə uyğun gələn güclü modelləri tapacaqsınız. Budur önə çıxan ən yaxşı orta seqment telefonlar. Siyahımızda yer alan cihazlar xüsusilə yaddaş tutumları və RAM performansları ilə diqqət çəkir. Gündəlik istifadə, yüksək axıcılıq vəd edən bu modellər fərqli markaların ən iddialı məhsullarını özündə birləşdirir. Dilərsəniz sözü daha uzatmadan modellərə keçək. Samsung Galaxy A50 5G siyahımızda birinci sırasında Samsung-un sevimli A seriyasından olan Galaxy A50 5G yer alır. Bu model 8 GB RAM dəstəyi sayəsində axıcı bir interfeys təcrübəsi təqdim edir. Həmçinin 256 GB geniş daxili yaddaş sahəsi ilə istifadəçilərə foto, şəkil, video və proqram üçün bol yer təmin edir. 5G bağlantı dəstəyi də təqdim edən cihaz yüksək sürətli internet təcrübəsini orta seqmentə gətirir. Honor 400 5G. Honor son dövrdə iddialı modellərlə qarşımıza çıxır. Honor 400 5G 256 GB kimi geniş bir yaddaş sahəsi təqdim edərək diqqət çəkir. 8 GB RAM ilə dəstəklənən cihaz xüsusilə kamera qabiliyyətləri ilə öz seqmentində fərqli yaratmağı hədəfləyir. Nothing Phone 3a. Dizayn əsaslı telefon axtaranlar üçün Nothing Phone 3a maraqlı bir seçimdir. Şəffaf dizaynı ilə fərqlənən model 12 GB RAM kimi yüksək bir tutumla üst səviyyəsi performans vəd edir. 256 GB yaddaş sahəsi də bu performansı dəstəkləyən keyfiyyətdədir.